Azərbaycan vətəndaşları və bütövlükdə Azərbaycan xalqı Novruz bayramını yüksək əhval, ruhiyyə və ovqatla qeyd edirlər. Və düşünürəm ki, bu ovqatın tərkib hissəsindən biri də Azərbaycanda qarşıdakı prezident seçkiləridir. Azərbaycan vətəndaşları qarşıdan gələn prezident seçkilərinə böyük ümidlərlə gedir və inanıram ki, seçkilərin nəticələri Azərbaycan vətəndaşlarının bu seçkidən gözlədiyi ümidləri doğrulacaqdır. Azərbaycan vətəndaşları 2018-2025-ci illərdə yenidən Azərbaycanın sürətli inkişafının şahidi olacaqlar. Mən təmsil etdiyim Yeni Azərbaycan Partiyası tərəfindən namizədliyi irəli sürülmüş İlham Əliyevin seçki kampaniyasının əsas mesajını və şüarını da hörmətli seçkilərimizin diqqətinə çatdırmaq istəyirəm. Yenə də bu seçki kampaniyasını da İlham Əliyev ilhamla irəli şüarı altında keçirilir. Qeyd eləmək istəyirəm ki, bu sadəcə olaraq bir seçki kampaniyası üçün nəzərdə tutulmuş seçki şüarı deyildir. Bu, uzun müddət üçün Azərbaycanın həm cəmiyyətimizin, həm dövlətimizin inkişafına xidmət göstərən, bu inkişafı təmin edən düşünülmüş hər tərəfli proqramın, fəaliyyət proqramının ifadəsidir. Məmnunluq sizlə qeyd eləmək istəyirəm ki, Prezident İlham Əliyevin Azərbaycana rəhbərlik etdiyi 15 ilə yaxın müddət ərzində bu proqram uğurla həyata keçirilibdir. Azərbaycana böyük faydalar gətirib, dividentlər gətiribdir. Bu günləri biz dəyərli masa ətrafında Azərbaycanda iqtisadi islahatlar haqqında söhbət aparmaq istəyirik. Düşünürəm ki, iqtisadi islahatlar haqqında danışarkən ilk növbədə iqtisadiyyat sahəsində Azərbaycanda əldə olunan nailiyyətlər və bu nailiyyətlər əsasında hansı iqtisadi inkişaf modelinin müəyyənləşdirilməsi barəsində fikir söyləmək üçün əsaslar var. İlham Əliyevin Azərbaycana rəhbərlik etdiyi illər ərzində Azərbaycanın iqtisadiyyatı 3.2 dəfə artıbdır. Düşünürəm ki, dünyada 10, 12, 13 il ərzində iqtisadiyyatını 3 dəfədən çox artırmağa nail olmuş ölkələrə misal tapmaq o qədər də asan olmazdır və bəlkə də qeyri-mümkündür. Təbiidir ki, Azərbaycanın iqtisadiyyatının 3 dəfədən çox artması digər sferalarda və sahələrdə, həm iqtisadiyyatla əlaqədar sahələrdə, həm də iqtisadiyyatdan kənar sosial və digər sahələrdə Azərbaycanda çox ciddi, əhəmiyyətli və əsaslı dəyişikliklər üçün etibarlı zəmin və baza yaratmışdır. Mən bunun bir neçəsini sadəcə olaraq sadalamaq istəyirəm. Bu illər ərzində Azərbaycanda yoxsulluq səviyyəsi 10 dəfə azalıb. Azərbaycanda 2003-2004-cü ildə mövcud olan yoxsulluq səviyyəsi 50%-ə bərabər idi. İndi isə Azərbaycanda yoxsulluq səviyyəsi təxminən 5%-ə bərabərdir və yoxsulluq səviyyəsinin aşağı salınması qeyd elədiyim kimi 10 dəfə azalıbdır. Mən inana bilmirəm ki, dünyanın hansısa bir ölkəsində 13 il ərzində yoxsulluğun səviyyəsini 10 dəfəyə aşağı salmaq mümkün olsun. Eyni zamanda mən məmnunluq hissi ilə Prezident İlham Əliyevin 2003-cü ilin seçkilər kampaniyasında Azərbaycanda 600 min yeni iş yerləri açacağım deyərək bəyan elədiyi proqramın artıqlaması ilə yerinə yetirildiyini və bu illər ərzində 2003-cü ildən 2018-2017-ci ildə daxil olmaqla bu müddət ərzində Azərbaycanda 1.9 milyon yeni iş yerlərinin yaradılması haqqında göstəricini də qeyd eləmək istəyirəm. Doğrudur, bizə diqqətlə qulaq asan hörmətli seçicilərimiz və televiziya tamaşaçıları soruşa bilər ki, əgər 1.9 milyon yeni iş yeri açılıbsa, onda Azərbaycanda gərək işsizlik problemi tamamilə həll olunaydı. Əlbəttə, Azərbaycanda işsizlik sahəsində mövcud olan problemlər ciddi şəkildə həll olunubdur. Amma eyni zamanda qeyd eləmək lazımdır ki, bu illər ərzində Azərbaycanın əhalisi də 1.5 milyon nəfər artıbdır. Hər il Azərbaycanda 150 min uşaq dünyaya gəlir və hər ildə Azərbaycanın əmək bazarına 100 mindən çox yeni iş qüvvəsi daxil olur. Deməli, Azərbaycanda Prezidentimizin təşəbbüsü ilə və rəhbərliyi altında həyata keçirilən bu vaxta qədərki islahatlar nəticəsində yaradılmış 1.9 milyon iş yeri ilə bərabər eyni zamanda iş tələb eləyən 1.5 milyon yeni insan da dünyaya gəlib, əmək bazarına çıxıb və bu iş yerlərinin əhəmiyyətli bir hissəsi onlar tərəfindən onlara
şamil olubdur, onlara xidmət edir. Demək, biz Azərbaycanda iş yerlərinin artmasını hər il 100 mindən yuxarı səviyyədə etməliyik ki, Azərbaycanda bu problemi həll edək. Digər sferalarda həyata keçirilən böyük quruculuq və abadlıq işləri nəticəsində böyük işlər görülübdür. Və bütün bunların əsasında artıq Azərbaycanda yeni mərhələdə islahatların həyata keçirilməsi üçün bir zəmin yaranıb və obyektiv zərurət meydana gəlibdir. Burada Azərbaycan, burada çıxış eləyən yoldaşlar, dostlarımız, xüsusən hökumət nümayəndəsi elə çıxış eləyir ki, sanki biz Azərbaycanda yaşamırıq. Bu iqtisadi inkişafdan, yüksəlişdən, yaxşı həyat şəraitindən danışılır, amma burada bir reallıq da var. Bugün siz deyirsiniz ki, bu qədər uşaq doğulur, işsizliyin problemi budur. Siz bilirsiniz ki, Azərbaycan dünyada vətəndaşları öz ölkəsini tərk edən dövlətlər sırasında Birləşmiş Millətlər Təşkilatının Mühacirət Komitəsi tərəfindən elan edilmiş statistikaya görə birinci 10 yerdədir və 3 milyondan artıq Azərbaycan vətəndaşı ölkəni tərk edib. Yəni, Azərbaycanın 10 milyon əhalisi var, bunun 3 milyonu faktiki olaraq Azərbaycandan kənardadır. Ümumiyyətlə, iqtisadi inkişafdan danışırsınız, iqtisadi inkişafın bir dənə əlaməti var, təzahürü orada dəyişilmədir. Əgər iqtisadiyyat bazisdirsə, bunun üstü qurumu siyasətdirsə, biz dəyişilməni görməliyik axı. Əgər, hörmətli mənim burada dostum, 20 ildir deputatdır, nazirlər 30 ildir nazirdir, nə bilim, icra başçısı 30 ildir icra başçısı, MSK-nın sədri 30 ildir MSK-nın sədridirsə, dəyişilmə yoxdursa siyasi sferada, ictimai sferada, hansı iqtisadi inkişafdan söhbət eləmək olar? Bugün Zahid bəy çox gözəl bir məsələ qaldırdı. Təbii ki, Azərbaycanda vətəndaş həmrəyliyinə böyük ehtiyac var. Amma burada əlində səlahiyyəti olan, imkanı olan, əlində resursları olan tərəf hökumətdir. Hökumət birinci addım atmalıdır. Hökumət birinci tutaq ki, ölkədə aparılan qeyri-qanuni o tədbirlərin qarşısı alınmalıdır. Baxın, Azərbaycanda bir müxalif partiyası bir məmur haqqında bir yazı yazır. Onun korrupsiyası haqqında, onun dövlətə qarşı, xalqa qarşı, xəyanət haqqında bir şey yazır. Dərhal resko prokuror çağırır, deyir, bu dövlət sirridir. Bu barədə siz bir məlumat yaza bilməzsiniz. Yaxşı, əgər biz cinayətkarlığa qarşı mübarizə aparacaqsa və buna görə də təqib olunacaqsa, onda hansı cəmiyyətdən söhbət deyirsiniz ki, Azərbaycanda müxalifət nəzarəti yoxdur? Çox gözəl müxalifət nəzarəti var. Biz ən kiçik məmurun belə öz fəaliyyətində hansı işi gördüyündən çox aydın xəbərimiz var. Bugün dövlət büdcəsindən biz danışırıq ki, Azərbaycanda iqtisadi inkişaf var. Bu iki dövlət büdcəsi bundan əvvəlki dövlət büdcəsindən iki dəfə az müəyyən olunub. Bu deməkdir ki, keçən bu neftdən gələn gəlirlərlə o illərlə müqayisədə Azərbaycanda inkişaf iki dəfə geriyə gedibdir. Əgər doğrudan da inkişaf varsa, bizim gələcək dövlət büdcəmiz əvvəlki büdcələrdən çox-çox artıq olar. Siz deyirsiniz ki, 3 dəfə bizdə iqtisadi inkişaf olub. Amma onu demirsiniz ki, Azərbaycanın təbii resursları neçə dəfə istismar olunub. Neçə dəfə lazım olandan artıq bu resurslar belə deyək ki, çıxarılıbdır və xamma şəkildə xarici ölkələrə. Vaxtı ilə Mendeleyev deyirdi ki, kağız pulu yandırmaq daha yaxşıdır, nəinki nefti. Bugün Azərbaycan nefti xamma şəkilində xaricə satılır və əgər bu son məhsul şəkilində satılardırsa, 10 dəfə, 20 dəfə bundan artıq Azərbaycana gəlir gələrdi, işsizlik problemi həll olardı. Bugün keçən prezident seçkilərində də mən bu barədə danışdım. Bir daha bu məsələnin aktual olduğunu nəzərə alıb qaldırmaq istəyirəm. Azərbaycanda özəlləşdirilmiş məsələlərin heç birindən dövlət büdcəsinə bir qəpək də olsun pul gəlmir. Bugün Nazirlər Kabineti cavab verməlidir. Elə o cümlədən də Əli Əhməd Dodon nümayəndəsi oturub burada. Özəlləşdirilmiş müəssisələrin başına nə on gətirilib? Azərbaycanda yüzlərlə zavod fabrik olub. Burada 10 minlərlə, 100 minlərlə insanlar işləyib. Bunların hamısı şumlanıb, yerində kimsə özünə otel keçirib, kimsə özünə orada istədiyi bir şey edib. Siz bilirsiniz ki, özəlləşdirilmiş müəssisələri heç kəs dağıtmağa, Nazirlər Kabinetinin razılığı və icazəsi olmadan hətta struktur dəyişikliyi eləməyə ixtiyarı yoxdur. Bu dövlətə qarşı sabotajdır. Mən buradan Respublika Prokurorluğu və Dövlət Təhlükəsizlik Komitəsinə müraciət edirəm ki, özəlləşdirilmiş məsələlərlə bağlı məsələ qaldırılsın, bu barədə prezidentə də məlumat versin və yoxlanılsın ki, bu özəlləşdirilmiş məsələlərin başına bu oyunları kim gətirib. Bugün Azərbaycanda Azərbaycan gənclərinin 60-70% işsizdir. Narkomaniya burdan inkişaf edir, cinayətkarlıq burdan inkişaf edir, insan alveri burdan inkişaf edir. Ailələr sürətlə dağılır. Ailələrin dağılmasının əsas səbəblərindən biri iqtisadi çətinliklərdir.
Gənclərimiz ailə qura bilmir. 30-35, 40-45 yaşına qədər ailə qurmayan gənclərimiz var. Çünki ev yoxdur, iş yoxdur, qazanc yoxdur. Ailə nə ilə saxlaya bilər? Yəni bu baxımdan biz əgər doğrudan da istəyiriksə ki, çiçəklənən bir Azərbaycan yaradaq. Biz istəyirik ki, doğrudan da Azərbaycanda iqtisadi inkişaf olsun. Birinci növbədə bilməliyik ki, iqtisadi inkişaf üçün birinci növbədə şəffaflıq lazımdır. Yüksək səviyyəli kadrlar lazımdır. Kadrları prezidentə sədaqətə görə yox, vətənə, dövlətə, xalqa sədaqətə görə təyin etmək lazımdır. Və prezidentin də imkanı olsun ki, o adamları istənilən əməllə görə cəzalandırsın. Baxın, hansı nazir çıxır, məlum olur ki, bunu milyardlarla dövlətə ziyan vurur. Məsələn, bu yaxınlarda Fazil Məmmədov vergi naziri çıxır, məlum olur ki, bu neçə milyard vergidən pul yayındırır. Baxın, Azərbaycanda neçə milyard dollar yola, yol nəqliyyat tikintisinə pul ayrılıbdır. Üst-üstə 100 kilometr yol yoxdur ki, o 2 il ardıcıl işləsin. Bu, dövlətə qarşı təxribatdır. Bunun korrupsiya ilə ya başqa şey ilə buna ad qoymaq olmaz. Bütün yollarımız, bax, o gündə Şamaxı yolu uçdu, dağıldı. İndi Respublika prokuroru nə üçün bu yarıtmaz, keyfiyyətsiz iş gördüyünə görə, bu işi görən adamlarla, şirkətlərlə bağlı cinayət işi qaldırmır və dövlətə dəyən bu, və xalqa dəyən bu ziyanın əvəzi ödənilmir. Bir qlobal istiləşmə problemi qaldı ki, Sərdar Cəlaloğlu Azərbaycan hökumətini və hakimiyyətini onda suçlamasın. Mən təəssüf edirəm ki, o Azərbaycanda son 12-13-14 il ərzində baş verən möhtəşəm dəyişiklikləri o görə bilmir. Amma bu onun yəqin ki, görmə və qiymətləndirmə problemidir. Bu məsələyə mən müdaxilə eləmək istəmirəm. O ki, qaldı Azərbaycanda baş verən dəyişiklər və onun sadaladığı bəzi güya ki, problemlər. Bununla əlaqədar onu demək istəyirəm ki, Azərbaycan büdcəsinin iki dəfə azalması ilə əlaqədar onun söylədiyi tamamilə qeyri-səhih məlumatlardır. Sadəcə olaraq görünür ki, Azərbaycan büdcəsi ilə əlaqədar düzgün məlumatlara malik deyildir. Nəzərinə çatdırmaq istəyirəm ki, hörmətli televiziya tamaşaçılarımız da bilsin ki, Azərbaycanda müəyyən gəlirlərlə, gəlirlərin azalanması ilə əlaqədar müəyyən problemlər yaşanmasına baxmayaraq, Azərbaycan hakimiyyəti və hökuməti sosial problemlərin hər hansı həlli ilə əlaqədar olan layihələri nə azaldıb, nə ixtisara salıb, nə də bundan ötürü ayrılan vəsaitlər azalıb, ixtisara salınıbdır. Əksinə, siz bilirsiniz ki, bu yaxınlarda Azərbaycan hökuməti və prezidentimiz Azərbaycanda dövlət büdcəsindən maliyyələşən bütün təşkilatlarda çalışanların hər birinin əmək haqqını və o cümlədən də pensiyaları 10% artırıbdır. Əgər bizim büdcəmizdəki problemlər mövcud olsaydı, onda bunu demək mümkün olmazdı. Və eyni zamanda 12 min kilometr yol çəkilib, güman edirəm ki, 12 min kilometr yol çəkilməyinin nə olduğunu bilən adam Azərbaycan hökumətini və Azərbaycan hakimiyyətini yol çəkilməməsində və digər dəyişikliklərin olmamasında günahlandırmaq istəməzdim. Əvvəla burada Zahid bəy çox gözəl bir məsələ qaldırdı. Bu milli həmrəylik, siyasi etika, davranış və s. Burada da bizim gözümüzün qabağında elə Araz Əlizadə təzədən bu şey, təzədən əvvəlki şeyə qaytardı, vəziyyətə qaytardı. Pənah bəy haqqında burada özünün uydurduğu bir məlumatı verir. Azərbaycan müxalifətini, Azərbaycanda bütün problemlərin hədəfi kimi göstərir. Bu tamamilə yanlış bir münasibətdir. Əvvəl Azərbaycanda biz dəfələrlə demişik, müxalifət haqqında qanun olmalıdır. Protokolda müxalifətin yeri olmalıdır. Müxalifət də gedib Heydər Əliyevin qəbrinin üstündə o protokoldakı yerinə görə baş əyməlidir. Amma elə belə demək olmaz ki, sən gedə ora baş əy. O ki qaldı Azərbaycanda güya mən görmürəm. Mənə də gəl, mənim görmə qabiliyyətim, Əli bəy, sizin görmə qabiliyyətiniz çox yaxşıdır. Siz sadəcə olaraq rəhli açqı ilə baxırsınız. O açqını çıxardın. Bugün bizə qulaq asan seçicilərin hamısı öz süfrəsinə baxır bu bayram günü. Uşağının qabağında çəkdiyi xəcaləti görür. Uşağının arzularını yerinə yetirə bilmir. Bilir ki, onun vəziyyəti günbəgün ağırlaşır.